İndidən Məryəmə yazılın dırnağa. Mən özəki böyüyəndə toyt bişirəcəm, dırnaqçı oynayacağım. Bişirəcəm, birbirinkilə canını açacağım. Durdan, pişirə bilirsən. Uşa bilirsən, o idam məndən gündə. Nə qəşər şey yatır biləm də, cici bəbəklə su qatıram, ölgüləmiş. Üzü ölləmişəm ondan. Durdan. İki dəşə ölləmişəm. Mən üçün pişirərsən, zaka sifariş eləyərəm. Ha, pişə, əla. İstəsən də, istəsən çünkdən acı günü zədə olsa, sənin səbinən acı günü olsa, yeni səndə olsa, istəsən mədir. Yaxşı. Niyə bilmirəm mənə? Yaxşı. İkisini də tort pişirdik. Tort pişirən var orada, gələcəkdə hə var, uşu indidən yazılırıq. İndidən yaşınam, mayda da 6 yaşım olacaq, atamla birgə. İndi də 5 yaşında. Amma mənim adımdan gələndə indirim eləyəcək sənə. Füsü. Maya artır deyir. Baxın, gələnim gəlib ha. Üçdəsət də şu kitablarına baxın. Bana qalanlar heç nə yoxdur. Yaxsa, cədi tunkaya ona qədər yoxdur. Yəni məktəb şeyini götürürəm, məktəbdə istətəm. Uşaqlar, ədiyyatın da bu nədir? Bir də bu da həlif keçməmişim. Bu, çıxı həlif keçməmişim, amma biləm, çıxıdır bu. Çıxı, 6 yaşında olanda açacaq. Yox, böyüyəndən sonra. Edin, çox sağ ol. Dilim dolaşır, evc uşaqlar. Ya, burada qalsın, sonra götürəcəyim. Telefon düşməz. Bir yaxşı ödüz, bir yaxşı telefon düşdü yerə. Ələ sevinə-sevinə dedi. Düşdü deyəndə, çünki səbinə yüdəb həmən. Böyüyəndən, böyüyün... Neysə, anlan, sən denən də? Nə? Böyüyəndən sonra sözü. Böyüyəndən sonra da ki... Hə, yox, eşitdik. Böyüyəndən sonra da ki, şey edəyəm. Salam. Mən böyüyəndən sonra mənə də baxarsan, mən də tot bir şey edəyəm. O rus dili öyrənir, bilirsiniz, səndən yaxşı rus dili bilir. Rus dilində nə bilirsən, denən. Rəngləri, abı sözdə bilməm, rəngləri biləm, dəkmək belə. Rəngləri bilirsən. Onda sarı necədir? Yadınım. Ziyanək. Zilona yaşıldı, sarı. Sarı? Aha. Jotil. Bəs qırmızı? Kasnik. Aha, nə edəcəksən? Məndən yaxşı heç sən özün bilmirəm. Mən bilmirəm. Yaxşı bilirəm mən. Bəs göy? Göy? Sini. Görürsən necə başa düşür? Görürsən? Bəs salam necəsən deyə bilərsən rus dilində? Dasvidaniya. Niyə? Dasvidaniya? Rasula indi deyərik. Dasvidaniya. Dedən ki, rus dilində salam necəsən? Привет, как дела? Привет, как дела? Привет, как дела? Не инерсен? Не. Билерсен, не инерсен? Русский не билерсен, не чет? Не чет? Не инерсен? Что делаешь? Меня зовут Мэриам. Моим адом Мэриам, да? Нет. Как нет? Мэриам, ты ее сосен? Mini Məryəm. Bilirəm də, tərcümə eləyirəm, ay. Uşaq. Bir dəkdə kimi açmaq. Yox, mən Məryəm. Lak göstələk. Lak. Are you the sister? No. Göstəm. Bu nə qəşələn ki, o? Nəyin? Telefonun? Hə. Mən. Tıqda takoy, davay da svidaniya. Düzdür. Sonra rus dilində nə bilirsən? Nə? Rus dilində bilirsən? Rus dilində? Aha. Gözdə deyərim indi. Meybələ soruşdu. Nəyi soruşun? Meybələ əzdadı. Meybələr nədir? Meybələr. Ha. Elə bilin, meybəl deyirik. Şirin danışır. Hə, özü də şirindir. Bax, bə.
belalar. Meyveleri, banan. Banandı da öyle. İngilizce dedi sen bana. Sen bana İngilizce dedi. İngilizce özüm bilirim ki. Portakal dinen. Portahala. Apsin. He, bilsin de. Alma. Yablaka. Yablaka. Persik. Persik diyorsun da. Ay persik yok he. Şaftalı demeliydim. Şaftalı öyle persikti. От меня отписалась бывшая как-то странно внутри. В смысле? Серьезно? А зачем она отписалась от тебя? Без бывших была на фекей. Не, мой нос. Bugün de Səbinə xanımı dil kursları. Mənim nə inirsən? Yavaş yavaş gəlir. Xəstəsən Rəsul, mənim burnumdur. Mən burnumu elətdirməmişəm. Какой персик? Şaftalıdır da. Hadi. Эффектный нос. Ахи. Söydürmə məni. Həstə, mənim həyatda da elə burnum var. Narahat olma. Bakılı çox sağ ol. Hayda, sənə yazdım. Ну, мы разошлись как друзья. Сейчас отписалась, говорит, так захотела. Ну и пошла на ты. Зачем она тебе? Айболс, она айболс, не? Красивая. Спасибо. Ты еще по-русски, да, я по-русски разговариваю. Ай, бай, я тебе сюда. Ну? Бай, бай, сюда. Бай, Расул, давай, до свидания. Yoxsa, da svidani. Yox, Rəsul, davay, da svidani. Nə? Nə? Нет. Я бакинка. Что? Səbinə hərdən mühani, hərdən dil kursları. Məlməsi başqa nə var? Danışmıram səninlə. Если честно, либо у нее кто-то появился, либо же она к кому-то тебя приревновала. Ты где Ламиндме? Так и знал. Чок сал, агачан. Знал. Чок сал. Чок сал. Сесиской, да. Покилы чок сал. Сенны. А у тебя есть к ней чувства, Ниджат? Зачем тебе привлекать ее внимание? Тебе не пофиг? Лиз. Чего стало? Чего стало? Лиз, Андрея, Аллах. Мэриам, индикейтер, без Андрея. Келеча, индикейтер. Салчин, ацой, псизин, чин. Пусто стало. Я думаю, что такую связь, Ниджат, надо обрывать сразу. У тебя к ней какие-то чувства. Покилычок.